Star Life'da bu hafta. Qonaq qəbul edirsiniz. Öz tamaşaçım, öz nömrə birliyim. Mənim adımı hər zaman çəkin. Sən mənim gözümə görünmə. Mən heç vaxt ona yaltaqlana bilmərəm. Mənə indi milyard lazım deyil. Baxmaram onun puluna, parasına. Ki, o buraya iki nəfər səni istəmir. Çox sevindim, inanırsınız. Axşamın sonunda ağladı. Ağ gülüz mübarə. Bacı tapmışam.